gözlerin aman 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 aman, yaraman aman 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 aman. Sağ olun Aycun Hanım. Ey şirin dünyadan kötü eden insan, bu fani dünyada ne sakladın de. Tanrı karşısında sorgu gününe, emel hurcununa ne bağladın de. Rahmet sakladın mı küskün dillere, tövbe eyledin mi bedevenlere, hasretle boylanıp öten illere, hansı günlerini soragladın de. Sen ki eteğinden tuttun şeytanın, eridi kalbinde imanın, dinin, yaşanmış ömrünün hansı bir günün tamahı nefsinde yaşmakladın de. Ey lütfü rahatıyı bu hıramanın lütfüle, serkeşim şuhu sağda tahtarıyım. Aşkın aldı annemi. Aşkın aldı annemi. Gel kerim yaman ediyor. Söyle ahri nesini. Canım der şakerim aman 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 aman. Bir alkışla gelsin Aykut Hanım'ın şerefine. Bana bak, güzel mübarek. Hoş olsun.
dedi keç eyləyirik ömrə bir daha vaxtı gəlib. Dedim ey dost qonağam hörmətin olsun dedi ki hər gələn getməlidir əmri hüda vaxtı gəlib. Çəkdi zalım sinəmə vermədi bir nəxsə aman onda gördüm yox hələt tərkici daha vaxtı gəlib. Ömrümün yarısını kəsmiş idiş duzla çörək vermədi qiymət ona çünki gəda vaxtı gəlib. Özgənindik eləyib düşmə nahaq əl ayağa. Özgərənlik eləyib düşmə nahaq əl ayağa. Aparar Məmmədi də görsə xuda vaxtı gəlib. Saxımı dəhməyəm, hədər göstəyəm, hız bilirəm. Həsətim, müskinəliyəm. Qərbənə bağlar görmüşəm, çarəsiz özgümünəm. Yeah.
düşmüş tutar, yürek odarlayın, yürek sen kaplayın.